بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رَبِّ يسر ولا تعسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي اللهم اجعل سعيي فيه مشكورا ozəm bihi mağfura və əməli fihi məqbula və aybi fihi məstura ya əsmaə əs-sāməin amin ya rəbbə aləmin Allahın salamı olsun siz əziz, dəyərli, möhtəram bizi izləyən hər kəsə Allahımıza bir daha həmdələr, sənəalar, şükürlər olsun ki bu gözəl mübarək Ramazan ayı, o ay ki rəhmet, bərəkət, məğfirətlə doludur. Belə bir ayın yeni bir günündə boynumuza minnət qoyaraq, ömürdən məhlet verərək, yenidən siz əziz tamaşaçılarımızla bir arada olmağa və ilahi çalamları sizinlə paylaşmağa Allah ömürdən bizə lütf-kərəmin göstərmiş. Bunun üçün biz Rəbbimizə şükr edirik, təşəkkür edirik və doğrudan da bu günün biz necə bir tanrı tərəfindən bizə qənimət olduğunun fərqində olmalıyıq və fərqinə varmalıyıq. Çünki bu gün ömrümüzün son günü ola bilər. Ömrümüzün bizim üçün günahlardan bağışlanmaq, tövbə edib Allahın həqiqi qulu olmaq üçün son bir gün ömürdən ola bilər deyə bu günün gərək qadrin bilək, qiymətini bilək. Hər gün olduğu kimi bu gün də ilk öncə günün duasının qısaca tərcüməsini, sonra müxtəsər bir şəkildə, yığcam bir şəkildə biz günün duasının izahını sizinlə bölüşüb paylaşacağıq. Allahumme c'al al sa'yi fihi mashkura. Keçən günün dualarında olduğu kimi, məs bu gün də günün Ramazan ayının 26-cı gününün duasında da Allahımızdan biz 4 dua istəyirik sözün həqiqi mənasında. İlk öncə Allahumme c'al al sa'yi fihi mashkura. Ey mənim Allahım, bu gün mənim səyimi pan elmish wazambi maghfura menim gunahımı bağışlanmış və ameli fihi maqbulah menim əməllimin qəbul olunmuş və aybi mastura və menim ibimin örtülmüş qərar verdiyə ya esma'a s-samiein ey Əşidənlərin ən gözəl eşidəni Allah deyə istəyirik. Baxsaq əziz tamaşaçılarımız, hər biri doğurdan da bir-birindən gözəl dualardı, bir-birindən nurlu, işıqlı çalanlardı. İlk öncə Allahumma j'alni hayy fihi məşkura. Ey mənim Allahım, bu gün mənim səyimi, sənin yolunda çalışqanlığımı Məndən bəyənilmiş şəkildə qəbul ötkinən. Hər gün biz Allah üçün nələrsə etməliyik və çalışıb hər gün keçən gündən daha artıq etməliyik. Yəni bu gün bizdən əməl tələb olunur. Amma sabahları hesabüstab olunacaq. Orda artıq əməl etmək tez olacaq. Hətta tarixdə yazılır, bir dəstə gəlir Əmirül Möminin Əli ibn Əbi Talib əleyhissalamın yanına: "Ya Ali, ya Əmirəl Möminin, əiznə və ansihna." Bizə mövzə ilə, bizə nəsihət etdiyə söylədikdə, İmam Əli əleyhissalam buyurur ki: "Əliyə məakum və qadansa ufariqukum. Mən bu gün sizin aranızda varam, sizinlə birlikdəyəm." Amma sabah əziz şərti bir sabaha işarət edir. Amma sabah sizdən ayrılacam. Və sizə deyəcəyim söz budur ki: Əlyom əməlül lekum və la hisabe, və gadan hisabun və la əmal lekum. Bu gün siz insanlardan hər birinizdən əməl tələb olunur. Etdiyiniz əməllərin sorulsualı hesab kitabı yox. Amma sabah şərti sabah. Şərti sabah sənin bütün bu dünyada etdiklərin, əməllərin qarşılığında hesabkitab olar, sorğu-sual olar. Və la əmələ artıq daha orada əməl etmək mümkün olmaz. Ona görə burada bizdən istənilən mühüm olan əməl etməkdir, əziz tamaşaçılarımız. Çalışaqın Allah üçün bu bizə verdiyi müddətdən, ömür ömrü, müddət bilib, fürsət bilib onun əməllərini bizdən istədiyi əməlləri yerinə yetirək. Və günün duasında da buyurur: "Allahumme ja'alni sayyi fihi məşkura". Ey Mənəmlahım, bu gün mənim səyimi sənin yolunda etdiyim bütün əməlləri, hərəkətləri bəyənilmiş, və zənbim fihi mağfura və mənim günahlarımsa bağışlanmış qərar verginən. Və burada Allah erhamur rahimin olduğu üçün, meherbân və bağışlayan, mərhəmət sahibi olduğu üçün biz Allahdan bağışlanmağımızı diləyirik və çalışaqın özümüzü bağışlada bilək. Biz keçən söhbətlərimizdə qeyd etdik, bu elə bir aydır ki, bu ayın əvvəli Əvvəlu rahma və ortusu mağfirə və axiruhu i'tidkum minan nar. Əvvəli rəhmat, bağışlanmaq, son ortada məğfirətdir və sonda cəhənnəmdən qurtuluş, azad olmaqdır. Və ikinci hissəsində də Allahdan istəyirik: "Vazem bihi mağfura". Ey mənim Allahım, bu gün mənim günahımı bağışlanmış, yəni günahi bağışlanan qullarla məni qərar verdiyə Allahdan istəyirik. Və istighfar etmək çox mühümdür. Hətta bizə səhər çaqları çalışaq, o başlanılarda əl açıb Allahdan dua istəyək, dualarımızı edək və çalışaq səhər çağı yuxuya qalıb yatmayaq, namazlarımızı qəza verməyək. Ola bilər Əziz tamaşaçılarımızın arasında, bizi izləyənlər arasında namaz qılmayıb, amma oruz tutanlar var. Onlar belə, yəni o vaxtanlıqda boyaq olsunlar, Allahdan öz hajatlarını diləsinlər, əllərini açaraq dua etsinlər. və aməli fihim məqbula ey mənim Allahım. Bu gün mənim əməlimi qəbul olunmuş əməllərdən qərar ver və unutmayaq ki peyğəmbərimizin məhsələ şəbaniyə xütbəsində ayın fəziləti haqqında danışarkən həzrət buyurdu ki bu elə bir aydır ki bu ayda dua uqun məqbul sizin duanız bu ayda keçərlidir və qəbul olandır. Ona görə çalışaq bu aydan maksimum istifadə edək və bu ayı ömrümüzün fürsəti bilib fırsatı əldən verməyən. Və əməli fihi məqbula və aybi fihi məstura. Ey mənim Allahım, bu gün mənim eyblərimi örtcünən və Allahın Sattar-ül-uyuf bildiyimiz kimi sifətlərindən biri eybləri örtən, eybləri gizlədəndir. Baxaq, hədislərdə var. Əyəbsiz, nöqsansız dost axtarsan, əsl həqiqətdə dostsuz qalarsan. Əyəbsiz və nöqsansız yalnız yaradan özüdür. Və biz insanların böyük, kiçikli, böyük, kiçik eybi də var, xətası da var, nöqsanı da var. Ona görə çalışmalıyıq, günün duasında buyurur ki, və yibi fihi masturan ya asma asamin. Ey, eşidənlərin ən dəqiq eşidəni çünki Allah hətta bizim qəlbimizdən belə ağcaqdır. Əgər Allah sevgi məhəbbət içə qəlbində varsa, Allah üçün yaxınlıq uzaqlıq məsafəsi nisbi bu məsafə yanaşma yoxdur. Yəni elə Allah hərçəsənin yanındadır. Pıçıltı ilə deyəni və hətta dilinə gətirməyib, qəlbindən keçirən insanların belə Allah səslərin eşidir və onu duyur. Və çalışaq ki, duanın bu hissəsindəki vaibi fihi masura mənim eyiblərimi ört günən eyiblərimi aşkarlamaçı Allahdan istəyirik. Allah hər zaman bizi qoruyur. Hər zaman ev və nöqsan eyiblərimizi gizlədir. O zərfiyyəti çatmayan insandır. Baxağın, əgər Allah hər birimizin eyb və nöqsanını hər birimizə bəlli etmiş olsaydı, aşkarlasaydı, bir çoxlarımız bir çoxlarımızın yanında oturmazdıq. Hətta dəfn mərasimlərində belə iştirak etməzdik. Deyərdik ki, görmən kimin dəfninə gedərəm. Kimin yanında otururam, kimin məclisinə gedirəm. Amma Allah o qədər mərhəmətli, o qədər lütfükardır ki, bizim ev və nöksanlarımızı bildiyi təqdirdə yenə bizimlə mərhəmətlə davranır. Amma adi insan birinin səhvini gördükdə görsən ondan üz çevirir və ondan olan, onunla olan bütün dostluq, qardaşlıq əlaqələrini kəsər. Və duada da veybi fihi mastura. Ey mənim Allahım, belə bir gündə mənim eyblərimi gizlət və ört günə. Dost gərək dostun eyblərini örtməyi də, gizlətməyə də bacarsın. Yeri gəldikdə onun səhifələrini ona deyib, onun səhifələrinə görə necə uçurma getdiyini də söyləsin. Hədislərdə varımızdır: "Əl-mü'minü mir'atul mü'min". Mü'min mü'minin ayınasıdır. Yəni dost-dostunun güzgüsü olmalıdır. Güzgüdə neçə bir xüsusiyyət var? Niyə peyğəmbərimiz buyurur: "Mü'min mü'minin ayınasıdır"? Gərək ayın məsələlərində diqqətli olaq. Güzgüdə belə bir xüsusiyyət var. Güzgü heç vaxtı Bir insanın əgər ev və noksanı kiçikdirsə onu böyütməz. Bir yerdədirsə digər yerə nisbət verməz. Məsələn, əgər mənim sağ üzümdə bu yanaq nahiyəsində əgər bir yaram varsa, mən aynaya baxdıqda onu sol nahiyədə yox, elə sağ nahiyədə olan yeri bizə nişan verəcək, göstərəcək. Yəni belə bir xüsusiyyət də var güzgüdə ki, güzgü heç vaxtı şəxsiyyət pərəst, məqam pərəst deyil. Yəni bir varlı, çarlı, zəngin, imkanlı insan güzgüyə baxdıqda onu daha nurlu, gözəl göstərsin, bir yoxsul, kasıb insan aynağa baxdıqda onu solğun göstərsin belə bir şey deyil. Yəni hər kəs necədirsə, onu olduğu kimi Yəni dostluqda bu məsələlərdə diqqətli ola. Və aynada belə bir xüsusiyyət var ki, heç vaxtı birinin əybinə o birsinə deməz. Yəni əgər mənim gözümdə bir qüsurum varsa, əybim varsa, eynəkdən istifadə edib, amma ayına baxdıqda eynəyi mən çıxardıramsa, bir nəfər gəldikdə eynəyi taxıb Canara çəkildikdə həmin ayinə ikinci bir nəfər baxanda ayna mənim o eyb və noksanımı ona demir. Yəni dost əgər bir dostunun eyb və noksanını bilirsə, onu özündə saxlamağı bacarmalıdır. Onu özündə qoruyub saxlamağı bacarmalıdır və onu yaymamalıdır. Çünki Allah bizim nə qədər eybimizi, nə qədər noksanımızı örtüb və gizlədir. Ona görə çalışaq, əziz tamaşaçılarımız. Günün bu duasına diqqət edək. Allahımızdan bu günümüz, dörd günümüzdə dörd dua etdik. İlahi, mənim bu gün səyimi bəyənilmiş və günahlarımı bağışlanmış və əməllərimi qəbul olunmuş və eyiblərimi isə örtülmüş qərar ver. Ey eşidənlərin ən gözəl eşidən olan Allah. Allah, sən eşidənlərin ən gözəlisisən. Bu duanı da bizdən qəbul etsən. Amin, Ya Rəbbəl aləmin.